Salam hörmətli izləyicilər. Riyaziyyat kitabından video dərslərimizi davam etdiririk. Bugün triqonometrik funksiyaların qrafik və xüsusiyyətlərinə nəzər salacağıq. Y bərabərdir sinus x funksiyası. Y bərabərdir sinus x funksiyasının qrafiki hal-hazırda ekranda əks olunub. Bu funksiyanın qrafiki koordinat başlanğıcından keçir və koordinat başlanğıcına görə simmetrikdir. Ona görə də yadda saxlamaq lazımdır ki, y bərabərdir sinus x funksiyası tək funksiyadır. Şəkildən də göründüyü kimi, funksiyanın təyin oblastı mənfi sonsuzluq, müsbət sonsuzluq aralığıdır. Qiymətlər çoxluğu isə mənfi 1, müsbət 1 parçasıdır. Yəni, y bərabərdir sinus x funksiyası ən az minimum mənfi 1 qiymətini və maksimum müsbət 1 qiymətini ala bilər. Şəkildə diqqətlə fikir versək, görərik ki, x 0 olduqda funksiya 0 qiymətini, x pi böl 2 olduqda funksiya 1 qiymətini, x pi olduqda funksiya yenə 0 qiymətini, x 3 pi bölünsün 2 qiymətini aldıqda funksiya mənfi 1 qiymətini, x 2 pi qiymətini aldıqda y 0 qiymətini alır. Və eyni qaydada bu qiymətlər təkrarlanır, yəni funksiya periodikdir. Y bərabərdir sinus x funksiyasının periodu 2π'dir. Yəni sinus x plus 2πk bərabərdir sinus x. İfadəsi doğrudur. Triqonometrik funksiyalarla bağlı, əvvəlki dərsimizdə də qeyd etmişdik ki, y bərabərdir sinus x funksiyası 1-ci və 2-ci rübdə müsbət, 3-cü və 4-cü rübdə mənfi qiymətlər alır. Eyni zamanda y bərabərdir sinus x funksiyası 1-ci və 4-cü rübdə artan, 2-ci və 3-cü rübdə isə azalandır. İndi isə y bərabərdir cosinus x funksiyasının qrafikini və xassələrini nəzərdən keçirək. Funksiyanın qrafikinə baxsaq, görərik ki, bu qrafik OY oxuna nəzərən simmetrikdir. Başqa sözlə, funksiya cüt funksiyadır. Təyin oblastı sinus x funksiyası ilə eyni mənfi sonsuzluq, müsbət sonsuzluq, qiymətlər çoxluğu da mənfi 1, müsbət 1 aralığıdır. Qrafikdən görünür ki, x 0 qiymətini aldıqda funksiya müsbət 1 qiymətini xp böl 2 olduqda y 0 qiymətini xp olduqda y mənfi 1 qiymətini və x 3 pi bölünsün 2 qiymətini aldıqda funksiya yenidən 0 qiymətini 2 pi də isə müsbət 1 qiymətini alır. Bu funksiyada y bərabər sinus x funksiyası kimi periodikdir. Y bərabərdir cosinus x funksiyasının periodu 2π'dir, yəni cosinus x plus 2πk bərabərdir cosinus x şərti ödənir. Yenə funksiyanın müsbət və mənfi olduğu rüblər funksiya 1-ci və 4-cü rübdə müsbət, 2-ci və 3-cü rübdə mənfidir. Bundan başqa y bərabərdir cosinus x funksiyası 1-ci və 2-ci rübdə azalan, 3-cü və 4-cü rübdə artan funksiyadır. Baxacağımız növbəti funksiya y bərabərdir tangens x funksiyasıdır. Funksiyanın qrafiki şəkildə göstərilmişdir. Y bərabərdir tangens x funksiyası tək funksiyadır. Y bərabərdir tangens x funksiyasının təyin oblastı mənfi pi bölünsün 2 plus pk, pi bölünsün 2 plus pk kimi göstərilir. Qiymətlər çoxluğu isə mənfi sonsuzluq, müsbət sonsuzluqdur. Şəkildən də görünür ki, funksiya pi böl 2, mənfi pi böl 2, 3 pi bölünsün 2, mənfi 3 pi bölünsün 2 kimi qiymətləri ala bilmir. Ona görə də təyin oblastı mənfi pi bölünsün 2 plus pk, pi bölünsün 2 plus pk şəklində göstərilir. Sinus və kosinus funksiyalarından fərqli olaraq, tangens funksiyasının periodu pi-yə bərabərdir. Yəni, tangens x plus pk bərabərdir tangens x münasibəti ödənir. Bundan başqa, tangens x funksiyası 1-ci və 3-cü rübdə müsbət, 2-ci və 4-cü rübdə mənfidir. Tangens x funksiyası artan funksiyadır. Yəni, rübdən asılı olmayaraq bu funksiya həmişə artandır. Və baxacağımız sonuncu funksiya y bərabərdir kotangens x funksiyasıdır. Funksiyanın qrafikini hal-hazırda ekranda görürsünüz. Y bərabərdir kotangens x funksiyası tək funksiyadır. Ümumiyyətlə qeyd etmək lazımdır ki, sinus, kosinus, tangens və kotangens funksiyalarından təkcə kosinus funksiyası cüt, digərləri isə tək funksiyalardır. Təyin oblastı pk, p
P plus PK şəklində müəyyən olunur. Funksiyanın qiymətlər çoxluğu, mənfi sonsuzluq, müsbət sonsuzluqdur. Y bərabərdir tangens X funksiyasında olduğu kimi, Y bərabərdir kotangens X funksiyasının da periodu P-yə bərabərdir. Yəni, kotangens X plus PK bərabərdir kotangens X. Y bərabərdir kotangens X funksiyası 1-ci və 3-cü rübdə müsbət, 2-ci və 4-cü rübdə mənfidir. Və bütün rüblərdə Y bərabərdir kotangens X funksiyası azalan funksiyadır. Beləliklə, bu qısa video dərsimizdə sinus, kosinus, tangens və kotangens funksiyalarının qrafikini nəzərdən keçirdik. Ümid edirəm ki, dərs sizin üçün faydalı oldu. İzlədiyiniz üçün hər birinizə təşəkkürlər. Növbəti video dərslərə qədər. Sağ olun.